Neftçilər metrosunun çıxışında 3 otaqlı 141 kvadratlıq mənzilin geniş olan qonaq otağındayıq. Qonaq otağı əşyalarını alıb mənzilə rahatlıqla yerləşdirmək mümkündür. TV stentinə kimi quraşdırılıb və eyvana çıxışı mövcuddur. Mənzilin giriş hol hissəsindəyik. Döşəməsi mərmər qranit isti döşəmədir. Giriş qapısının sol hissəsində dekor güzgü quraşdırılıb. Güzgülü, açarlığı, dərin qardırobu və keçid. Xanımlara özəl olaraq mətbəx hissəsini sizə təqdim edim. Tavana qədər yığılmış mətbəx mebeli ilə təmin olunub, eyvana çıxışı mövcuddur. Mənzildə gördüyünüz əşyaların hər biri mənzilin qiymətinə daxildir. İki yanaşı yataq otağı və mənzilin birinci hamam otağı. Hamam aksesuarları ilə təmin olunubdur. Birinci yataq otağı. Bu yataq otağına da əşyaları alıb rahatlıqla yerləşdirmək mümkündür. Eyvana çıxışı mövcuddur və yer çəkən mənzilin proyekti mövcuddur. Keçid edək mənzilin ikinci böyüklər üçün nəzərdə tutulmuş yataq otağını sizə təqdim edim. Bu yataq otağına da əşyaları alıb rahatlıqla yerləşdirmək mümkündür və mənzilin bu daxilində olan özünə məxsus olan hamam otağı, hamam aksesuarlarının hər biri ilə təmin olunubdur. Yerləşmə yeri Neftçilər metrosunun çıxışında sahəsi 141 kvadrat 3 otaqlı mənzildir. Yeni tikili binanın 8-ci mərtəbəsində yerləşir. Qiyməti 365 mindir. Ətraflı məlumatı şərh bölməsində qeyd edəcəyəm. Təşəkkürlər.